Natiq bəy, bildiyimiz qədərilə bir neçə ay öncə Azərbaycanda yeni bir siyasi layihəyə başladınız. Bu layihə vasitəsilə dövlətə, hakimiyyətə bir neçə qanun layihələri təqdim etdiniz və bunun qanun layihələri həyata keçirilməsi üçün 40 mindən artıq imza topladınız. Lakin bir neçə gün öncə sosial şəbəkələrdə və bir sıra kütləvi informasiya vasitələrində belə bir məlumat yayıldı ki, Realın təqdim etdiyi imzalar əsasızdır və etibarsızdır, tam 40 min imza olmuyor. Yəni ki, etibarsız imzalar da burada təqdim olundu. Bununla bağlı fikirlərinizi bilmək istəyərdik. Əslində, bu da məsələni həm hüquqi, həm də siyasi tərəfdən dəyərləndirmək lazımdır. Siyasi tərəfdən dəyərləndirilərkən ilk dəfə idi ki, Azərbaycanda 2009-cu il konstitusiya dəyişikliklərindən sonra 40 min imza ilə qanunvericilik təşəbbüsü ilə çıxış edən bir siyasi təşkilat oldu Real və ilk addımı atdı və 41.500 imza toplayaraq parlamentə təqdim etdik. Bu, siyasi olaraq bir yeni bir platformanın yaranmasına, siyasi dialog ortamının yaranmasına bir təşəbbüs idi. İlk dəfə idi ki, Azərbaycanda bu baş verildi. Bu, siyasi qiymətini də və daha doğrusu siyasi nəticələrini də doğurdu. Yəni, bizim təşəbbüsümüz oktyabr ayında elan olundu. Noyabrın təqribən 15-dən sonra, 17-sində daha doğrusu imza toplamağa başladı, fevralda bitirdik. Yəni, bu müddət ərzində noyabrdan, oktyabrda biz elan etdikdən sonra bir neçə məsələlərlə bağlı siyasi qərarlar qəbul olundu. Mənə elə gəlir ki, bu da Realın təşəbbüsünün bir siyasi uğurudur. Həm problemli kreditlərlə bağlı, həm pulsuz təhsilin kvotasının artırılması ilə bağlı dövlət tərəfindən addımlar atıldı. Bu bizi qane edirmi? Təbii ki, yox. Çünki tam bizim istədiyimiz bir mənzərəni yaratmadı. Məsələn, problemli kreditlərlə bağlı məsələ kökündən həll edilməli. Ancaq fiziki şəxslərə və ancaq 10 min dollara qədər olan kreditlərə şamil edildi. Əslində isə hamıya şamil edilməlidir. Çünki bu, dövlətin devalvasiya ilə aldığı qərar idi və dövlət öz qərarına görə məsuliyyət daşımalıdır. Təhsillə bağlı isə Təhsil Nazirliyinin rəsmi açıqlaması oldu və 12.500 kvota yeri var, pulsuz təhsil kvota yeri. Bu ilin sentyabrından bu 20.500-ə qaldırılacaq. Bu da elə bil ki, bizim bir siyasi uğurumuz idi. O ki, qaldı mer seçkiləri məsələsinə və Böyük Şəhər Bələdiyyənin yaradılmasına. Biz ona nail olduq ki, bu məsələ də gündəmə gəldi. Deputatlar, məmurlar, hətta Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov özü bu məsələ ilə bağlı rəsmi mövqe bildirmək məcburiyyətində qaldılar və bu məsələ də Azərbaycan gündəminə, siyasi gündəminə daxil oldu. Bu, siyasi nəticələridir bu addımın. O ki, qaldı hüquqi nəticələrə, biz hələ ki, rəsmi cavabı almamışıq və rəsmi məktubu aldıqdan sonra və parlamentin və yaxud da Mərkəz Seçki Komissiyasının hansı əsaslarla bu qərar verdiyini gördükdən sonra həm hüquqi, həm siyasi addımlarımız olacaq. Artıq bir neçə belə addımlarla bağlı fikir mübadiləsi olub idarə heyətində, Realın idarə heyətində və sədrin özünün də təşəbbüsləri var bununla bağlı. Sadəcə rəsmi cavabı gözləyirik ki, hansı səbəblər göstərilir. Əgər söhbət prosedur qaydalarının pozulmasından gedirsə, bu tamamilə absurddur. Çünki bu prosedur qaydaları zaten yoxdur. Elə parlamentin öz günahıdır ki, 10 il keçməsinə baxmayaraq, konstitusiya dəyişikliklərindən 10 il keçməsinə baxmayaraq, günün bugünə qədər hələ də implementasiya ilə bağlı, yəni həmin konstitusiya qanununun həyata keçirilməsi ilə bağlı qaydaları təsdiq etməyib. Bunu qanunla tənzimləməyib. Ona görə də prosedur qaydalarının pozulması bizə aid edilə bilməz. Bu, parlamentin öz günahıdır və parlament, biz bildiyimiz qədər ilə prosedur qaydalarının tezliklə qəbul olunması ilə bağlı ilkin qərar da verilib komissiyanın iclasında. Bu da bizim bir uğurumuzdur ki, nəhayət ki, bu qanun layihəsini qəbul etdirmək üçün parlamentə bir təzyiq vasitəsi kimi addımlar atdıq. Əgər sırf imzalardan söhbət gedirsə ki, ya saxtadır, ya düzgün yığılmayıb, bu da hüquqi cəhətdən nonsensdir. Çünki qaydalar yoxdursa, Mərkəz Seçki Komissiyası bu imzaları hansı qaydalara uyğun yoxlayıb? Çünki 40 min imza toplamanın qanun layihəsi ilə tənzimlənən qaydaları yoxdur bugünə qədər. Ona görə bu iradı da qəbul etmirik və bu irad da doğru deyil. Və həm də bu irad onu bu açıqlama onu göstərir ki, rəsmi cavab hələ olmadı, olmasa da mətbuatdan gedən məlumatlardan belə anladıq ki, siyasi hakimiyyət öz niyyətini də bəyan etməlidir. Tamam, ola bilərdi ki, hansısa bir texniki problemlər var. Amma siyasi hakimiyyət bu təşəbbüsün, yəni 41.500 vətəndaşın təşəbbüsünə cavab olaraq
siyasi bəyanat da verə bilərdi, hüquqi, quru hüquqi açıqlamadan başqa. Deyə bilərdi ki, bəli, Azərbaycanda problemli kreditlərlə bağlı məsələnin bir qismi həll olunur, gələcəkdə başqa bir qisminin həll olunması üçün yollar axtarılır. Bəli, biz də pulsuz təhsilin, ən azı dövlət universitetlərində pulsuz təhsilin olmasının tərəfdarıyıq, bunun yönündə addımlar atacaq. Bəli, biz də mer seçkilərinin olmasını, seçkili mer üstünün yaranmasını istəyirik. Bunları bəyan etməyiblərsə hakimiyyət tərəfindən və yaxud da parlament tərəfindən, bu onların niyyətinin doğru olmadığını sübut edir. Yəni, belə çıxır ki, Azərbaycan hökuməti bugün pulsuz təhsilə qarşıdır, problemli kreditlərin məsələsinin tam həll olunmasına qarşıdır və seçkili mer institutuna qarşıdır. Bax, bu artıq bizim təşəbbüsümüzün doğurduğu siyasi nəticələrdir. Siz rəsmi cavab alandan sonra, əgər həqiqətən də verdiyiniz 41.500 imzanı həmin qanun layihəsi daha doğrusu səsə çıxarılmazsa, qəbul olunmazsa, ən azından müzakirə olunmazsa, hansı addımları atmaq istəyirsiniz rəsmi cavabdan sonra? Əslində, rəsmi cavabın gecikdirilməsində də bir düşünürəm ki, hökumət tərəfdən də düşünürlər ki, real savadlı insanların toplaşdığı bir partiyadır. Elə bir rəsmi cavab vermək istəyirlər ki, o rəsmi cavabda özləri üçün problem yaratmasınlar. Ona görə çox güman ki, gecikir və çox güman ki, savadlı hüquqşünasları dəvət ediblər ki, bir cavab məktubunu normal şəklə salsınlar. Cavab məktubunu aldıqdan sonra həm hüquqi, həm siyasi addımlar olacaq. Birinci növbədə bizim bu təşəbbüsümüz həm də ona gətirib çıxara bilər ki, hələ də bu ehtimal var, prezident parlamenti buraxa bilər. Çünki parlamentin buraxılması haqqında konstitusiya maddəsində, müvafiq maddəsində qanun təşəbbüslərə cavab vermədiklərinə görə. Yəni, parlament hər hansı bir təşəbbüsə, qanunvericilik təşəbbüsə cavab vermirsə, bəlli sürəcdə, prezidentin parlamenti buraxmaq səlahiyyəti yaranır, belə bir ixtiyar yaranır. Belə bir ixtiyar yaranıb bizim fikrimizcə artıq və prezident tərəfindən parlamentin buraxılması ilə bağlı qərar da ola bilər. Yəni, bunun üçün biz hüquqi əsas yaradıq realın təşəbbüsü. Bu, hüquqi tərəf. İkinci, təbii ki, məhkəmə yoludur. Bunun məhkəmə yolu açıqdır. Ən azından konstitusiya məhkəməsinə getmək üçün yol açıqdır. Üçüncü yol isə siyasi addımlar olacaq. Müxtəlif həm sosial şəbəkələr vasitəsilə, media vasitəsilə və müxtəlif aksiyalar vasitəsilə, real həyatda aksiyalar vasitəsilə bu gündəmdə, bu məsələləri gündəmdə saxlamağa çalışacaq və çalışacaq ki, müxtəlif siyasi addımlarla hakimiyyətin və hökumətin bu məsələlərə adekvat reaksiya verməsinə nail olur. Bəs növbəti imza hərəkətdir aksiyası gözlənilirmi? Bizim bir neçə ideyalarımız var. Təqribən 6-ya yaxın qanun layihələri var ki, fikrimizdə var və bizim məclisdə də müzakirə olunur, idarə heyətində də müzakirə olunur. Ən azından bu prezidentin uğurlu olduğunu nəzərə alaraq gələcəkdə bu tipli addımlar atmağı düşünürük. Amma digər tərəfdən də biz parlament seçkilərinə də çox ciddi hazırlaşırıq. Əgər parlamentdə real böyük təmsilçiliyə nail olsa, yəni seçkilərdə qələbə qazanıb öz fraksiyasını qura bilsə, artıq imza toplamağa ehtiyac qalmayacaq. Çünki hər bir fraksiyanın qanunvericilik təşəbbüs hüququ var. Artıq real imza toplamadan belə qanunvericilik təşəbbüslə parlamentdə çıxış edib, o qanun layihələrinin qəbul olunmasına çalışacaq və cəmiyyətdən dəstək istəyəcək o qanun layihələrinin qəbulu ilə bağlı. Bu, təqaüdlərlə bağlı qanun layihəsidir, sosial rifahla bağlı qanun layihəsidir, iqtisadi azadlıqlarla bağlı qanun layihəsidir ki, bizim beynimizdə tutduğumuz bir model var. O modelə uyğun da qanun layihələrini parlament seçkilərində qələbə çaldıqdan sonra parlamentdə biz müzakirəyə çıxaracaq. Və 40 min imza kampaniyasının və ümumiyyətlə imza hərəkətdir kampaniyasının daha bir uğuru ondan ibarətdir ki, biz inanırıq ki, bizdən sonra da başqa siyasi təşkilatlar, başqa siyasi qurumlar bundan istifadə edəcəklər. Və bu, biz bir cığır açmış, yol açmış olacaq onlar üçün və gələcəkdə bu siyasi gündəmin formalaşmasında, siyasi platformanın formalaşmasında bu təşəbbüsün çox mühüm rolu olacaq.